Xəyalə, bilirəm, deyəcəksən ki, Daşkəsən Gənclər Mərkəzinin nə özəlliyi var ki, ora bu qədər heyran olmuşsan. Axı, Gənclər Mərkəzi bütün rayon və şəhərlərimizdə var. Amma məsələ budur ki, bura Azərbaycanın ən böyük gənclər mərkəzidir. Öncə qısa məlumat verim ki, ərazisi 2250 kvadrat metr olan bu mərkəz dəniz səviyyəsindən 1900 metr yüksəklikdə yerləşir. Mərkəzdə gənclərin elmi-texniki biliklərin təbliği, elmi-yaradıcı təşəbbüslərinin artırılması üçün hər cür şərait yaradılıb. Burada kompüter və sonavadanlıqlarla təchiz olunmuş gənclərin intellektual klubu, yaradıcılıq otağı və şahmat otağı ilə yanaşı video studiyada fəaliyyət göstərir. Gənclərin istirahəti üçün hər cür şərait yaradılan mərkəzdə futbol, basketbol və voleybol meydançaları ilə yanaşı stolüstü oyunlar zalı da var. Mehmanxana və kateclərdə ümumilikdə 111 qonağı qəbul etmək imkanı olan mərkəzin 80 nəfərlik yeməkxanası da son avadanlıqlarla tam təchiz olunub. Əsas məqsədi gənclərə həm sənət öyrədib, həm də onların əl işlərini sərgiləmək olan mərkəzdə 96 nəfərlik konfrans zalı da fəaliyyət göstərir. Gənclər, bu gözəl məkanda yaradılan bütün şərait məhz sizin üçündür. Bizdən deməkdir, sizdən isə yararlanmaq.